pis niyyətin getməsi, bir-birimizə qarşı rauf, mehriban olmağımız üçün salavat. Allahümmə salli ala Muhammed və ali Muhammed. Dünya və axirətimizin abad olması üçün salavat. Allahümmə salli ala Muhammed və ali Muhammed. Günbəgün cəmimizin artması və şeytanın bizlərdən naümid olması üçün salavat. Allahümmə salli ala Muhammed və ali Muhammed. Məscidimizin ta əvvəlindən indiyənə kimi zəhməti, əziyyəti olanların mənəvi cəhətdən, fiziki cəhətdən hər cür köməklik edənlərin, özlərinin səlamətliyi üçün dünyasını dəyişənlərinin əmvatının ruhuna salavat. Allahümmə salli ala Muhammed və ali Muhammed. Nə müşkülümüz varsa, nə çətinliyimiz vardısa, hacətimiz vardısa, hacətlərimizin rəva olması üçün salavat. Allahümmə salli ala Muhammed və ali Muhammed. Xəstələrimizin, dərdi bilinən, bilinməyən xəstələrimizin, məxsusən qazilərimizin, o xəstələr ki, bizi hər görəndə iltiması dua edirlər, mənzuri niyyət xəstəmiz var, məxsus iltiması dua edən olubdur, inşallah onun da şəfa tapması üçün salavat. Allahümmə salli ala Muhammed və ali Muhammed.